Dedi ki, insan çox mürəkkəb bir varlıqdır deyə, hidayət də mürəkkəb prosesdir və insanın qəlbi ilə Quran arasında bir uyğunluq var. Quran sadəcə bir yazı deyil. Quran qəlbdə olan həqiqətlərin kağız vasitəsilə, söz vasitəsilə ifadəsidir. Yəni, hər bir insan bir qəlblə, bir fitrətlə, ruhla dünyaya gəlir ki, o ruh həqiqətlə yoğrulub. Həqiqət o ruhun dərin qatlarındadır. Və qəlbin dərinliyində olan o həqiqətləri kağıza köçürmək istəsək, o Quran-ı Kərim olur. Quran-ı Kərim həqiqətin söz vasitəsi ilə ifadəsidir. Quran qəlbi nə qədər təmizləyir, qəlbə nə qədər nur verir, nuran edir insan qəlbini, bu, inanın ki, məlum olmayan bir məsələdir. Heç kəsə məlum deyil. Peyğəmbərimizin həyatına baxın, görün hansı hallarla Quran oxuyurdu. Kəbə kənarında oturub elə hallarla Quran oxuyurdu ki, insanlar təsirinə düşürdü. Nə qədər insan var idi ki, Quranın cazibəsi onları dinə çəkirdi. Yalnız Peyğəmbərin Quran oxuması vasitəsilə dinə yönəlirdilər. Ona görə də müşriklər deyirdi ki, qulaqlarınızı tutun ki, bu sözlər qulağınıza çatmasın. Çünki daxillə həmahəng sözlərdir. İnsanları öz təsirinə alan sözlərdir. Ona görə də Peyğəmbər Quran vasitəsilə insanları hidayət edir, daha doğrusu Allah Quran vasitəsilə insanları haqqa, həqiqətə yönəldir. İnsan hidayətində, möminlərin də hidayətində, Allaha yaxınlaşmasında Quranın rolu əvəz edilməzdir, fövqəladədir. Quran insanı haralara apara bilər, hansı zirvələrə apara bilər? Onu heç kəs deyə bilməz. Gərək yolu gedəsən ki, biləsən. Gərək Qurandan yapışasan, əlvi Quranın ətəyindən tutasan, baxasan ki, o Quran insanı hansı zirvələrə, mərifətin hansı dərəcələrinə aparır, hidayətin hansı ali mərtəbələrinə ucaldır. Allah bəzən imamlarını qorumaq üçün möcüzədən istifadə eləməyib. Aşura günü İmam Hüseyn əleyhissalamı qorumaq üçün, hifz eləmək üçün möcüzədən istifadə eləmədi. Amma Quranı qorumağı özünə vacib bilir. Quran haqqında buyurur ki, İnna nəzzəlnə zikr və inna ləhu ləhafizun. Biz bu zikri nazil elədik və onu özümüz qoruyacaq. Qurana heç bir xələl gətirə bilməz bəşər, insan. Odur ki, Qurana münasibətimizin düzgün qurulması lazımdır. Hər bir şeyin bizə müsbət təsir etməsi üçün ona münasibətimizi düz eləməliyik. Quran da istisna deyil. Quranı əl-üzə götürəndə, Quranı oxumağa başlayanda heç düşünürsünüzmü ki, bu Allah kəlamıdır. Allah kəlamı nə deməkdir ümumiyyətlə, nə qədər əzəmət verir o sözlərə? Heç düşünürsünüzmü ki, bu Allahın kəlmə-kəlmə bizlə danışmasıdır, Allahın sözüdür, varlıq aləminin, belə deyək, şahının, xilqətin, səbəbkarının, Allahın kəlamıdır. Deyirlər ki, bir insanı tanımaq üçün onun danışdıqlarına fikir verin. İnsan hədisdə var, dilinin arxasında gizlənib. Kişilər dillərinin arxasında gizlənib. Nə qədər sakit oturub bilmirsən kimdir, danışan kimi bəlli olur şəxsiyyəti, səviyyəsi, kimliyi. Gəlir oturur yanında, görürsən, məsələn, bir söz deyir, bilirsən ki, bu nə səviyyənin adamıdır. Məsələn, gördün, filan kəsin maşını necə idi, filan kəsin evi necə idi. Danışdığı sözlərdən bəlli olur ki, bu kimdir, bunun maraq dairəsi nədir, bunun səviyyəsi nədir, bunun
kimliyi buradan belli olur. Danışsın bir adam, onun kimliyini tanı, ağılının səviyyəsini bil. Bu rəvayəti mən çoxdan demişəm sizə, bir abid deyir, gecə gündüz ibadət edirdi. Mələklər də təəccübə gəlmişdilər. Ki bu nə gözəl abiddir, necə şövqlə Allaha ibadət edir, nə məqam sahibidir. Allah deyir, hicabı çəkir, löh-ü məhfuza baxırlar, görürlər ki, onun belə bir dərəcəsi yoxdur. Çox aşağı səviyyəli insandır. Təəccüblənirlər ki, ilahi, bu qədər ibadətlə sənin yanında heç bir o qədər də qiyməti yoxdur. Allah mələkləri məmur eləyir, deyir, gedin insan cildində onu danışdırın, görün. Mələk gəlir onun yanında oturur və onunla danışır, danışmağa başlayan kimi deyir ki, hər şey yaxşıdır, bir dənə baxıram ki, bu çöldə, çəmənlikdə otlar bitir. Allah kəş bir dörd ayaqlı heyvan göndərərdi, bu otlardan otlayardı. Yəni bu öz qayğısını, düşüncəsini, problemini ifadə edir. Bundan bəlli olur ki, bunun ağlının səviyyəsi nə qədərdir. Nə qədər ki, danışmayıb bilinmir. Danışanda görürsən ki, bunun dərdi budur ki, kəş dörd ayaqlı bir heyvan gələrdi, o otlardan otlayardı. İnsanın qədəri onun ağlı inandı və ağlının səviyyəsini insanın nitqi, bəyanı müəyyən eləyir. Ona görə deyirlər bizə ki, çox danışmayın. Çünki eyblər üz-üzə çıxır çox danışanda. Ona görə yox ki, pis siz yaxşı görünün, yox. Eyblər üzü üzə çıxartmayın. Bu eyblər üzü sizdə qalsın. Yalandan özünüzü başqa cür göstərməyin. Sadəcə susun ki, səviyyəsizliyiniz üzə çıxmasın. Nöqsanınız üzə çıxmasın. Quran da Allahın sözüdür. Allah kəlamıdır. Allah bir-bir o Quran-ı Kərimdə olan kəlmələri özü işlədib, seçib işlədib. Allah özü tənzim eləyib Quran-ı Kərimi. Cümlələri Peyğəmbər qurmayıb, Allah qurub, Allah nizam verib Qurana. Allah bizim dilimizlə danışır, yəni insan dili ilə, amma O danışır bizlə, Allah danışır. O sözlərin ruhu var, təsiri var, qəlbə nüfuz eləyir. Quran çox əzəmətli bir kitabdır və Quranın bizi hidayət eləməsi üçün ilk növbədə onun əzəmətini dərk eləməyimiz lazımdır ki, bu kimin sözüdür, bu kimin kəlamıdır. Şəhid Mütəhhəri deyir ki, bir gün getdim, gördüm, ustadım mənlə soyuq danışır. Adamlar var ki, onların soyuq danışmağı nəfslərindən deyil, isti danışmaqları da. İnsanlar var ki, onların bizə münasibəti bizim dərəcəmizin göstəricisidir. Bu insanlar var. Biri var, bir-birindən küsür özünə görə, biri var, inciliyi onun özünə görədir. Onun nöqsanına görədir. Bu da deyir, mənim ustadım mərifət sahibi idi, mənlə soyuq davranmasında bir hikmət var idi. Deyir, mən soruşdum ki, elə bil ki, mənim əlimdən narahat olmuşsunuz, nəsə nöqsana yol vermişəm. Deyir, yaxşıdır, hər gecə Quranı oxuyursan, amma Quranı söhkənib oxumazlar. Deyir, mənim yadıma düşdü ki, dünən gecə Quran oxuyanda yorğun idim, heç kəs də yox idi yanımda məni görsün. Əlimi yerə söhkədim, Quran oxudum. Yəni, bu qədər incəliyə fikir verir ki, Quranın müqabilində nə qədər ədəblə oturmuşsan. Hərçənd ki, bizim kimilər elə söhkənib oxusa da böyük şeydir. O, şəhid mütəhəriyyə tutulan iraddır. Qurana, Quran müqabilində ədəb göstərsin insan. Quranın əzəmətini başa düşsün. Çox əzəmətli kitabdır. Allah onun vasitəsilə bizlərlə danışır və bizi hidayət eləyir. Hidayətin ən mühüm vasitələri ikidir. Biri Quran, biri də Əhl-i Beyt. İnni tarikum fikum üstəqələyin kitabəllah və itrəti. Sizin aranızda iki əmanət qoyub gedirəm. Bir Allahın kitabı, bir də mənim Əhl-i Beytim. Və bugün Qurandan danışırıq bir neçə dəqiqə. Quran Ramazan ayında nazil olub. Ona görə də Ramazan ayı haqqında danışarkən orucdan qabaq Qurandan danışır.
şəhru Ramazan, əlləzi unzilə fihil Qur'an. Ramazan ayı elə bir aydı ki, Qur'an bu ayda nazil olub. Bir gecəyə görə, Qur'anın nazil olduğu gecəyə görə, bir ay şərafət tapıb, dəyər qazanıb. Bir ay olub ayların ağası, sultanı. Bir gecəyə görə, Qədir gecəsinə görə. Bu Qur'an ki, nazil olub Ramazan ayında, dalıca nə buyurur, onu necə tərif edir? Buyurur, hudən linnas, insanların hidayəti üçün gəlib bu kitab. Onun missiyası insanları hidayət eləməkdir. İnsan bu Qurandan istifadə eləsə, haralara gedib çata bilər? Hansı zirvələri fəth eləyə bilər? Ən uca yerlərə, insanlıq zirvələrinə insan gedib çata bilər? Qurandan düzgün istifadə eləmək üçün ilk növbədə Qurana yanaşmamız dəyişməlidir. Qurana hörmətlə yanaşmalıyıq. Quranın nə qədər əzəmətli kitab olduğunu dərk eləməliyik. Həm düşüncəmizi, həm qəlbimizi onun ixtiyarında qoymalıyıq, ona tapşırmalıyıq. Quran qəlbin bütün qatlarına nüfuz eləyir, təsir qoyur. Quran qəlbin ustasıdır. Kökdən düşmüş qəlbi islah eləyir, təmir eləyir, düzəldir. Quran qəlbin həkimidir, ruhun həkimidir. Onun ayələri öz-öz dinində ruha şəfadır. La yeməssuhu illəl mütəhərun. Buyurur ki, paklardan başqa, təmizlənmişlərdən başqa heç kəs Qurana toxuna bilməz, yəni onun həqiqətlərindən xəbərdar ola bilməz. Quranı başa düşmək üçün paklıq lazımdır və bu paklığın özünü də Quran təmin eləyir. Quran paklayır insanı, pakladıqca yeni mərifət verir insana, yeni həqiqətlərdən agah eləyir insanı. Ona görə də Quranla ünsiyyət insanda olmalıdır, hər gün. Amma biz çoxumuz burada oturanların bir çoxu, mən əminəm ki, bir-birimizi tanıyırıq. Ki, ildə bir dəfə Ramazan ayında Quran yadlarına düşür. Nadir hallarda Quranla ünsiyyət qurur. Hər gün buyurur, Quranla bir neçə kəlmə oxuyun, Allah sizlə danışsın, birbaşa sizlə ünsiyyətdə olsun. Ədəblə oturun Quranın müqabilində, ruhunuzu ona təqdim eləyin. Onun musiqisi, avazı, mənəvi musiqisini nəzərdə tuturam. Qəlbi cilalayır, təmizləyir.